Ermənistanın baş naziri Nikol Paşinyan əvvəlcədən elan olmuş mitinginə iştirak etmək üçün işğal olunmuş Dağlıq Qarabağa yollanıb. Ermənistan rəhbərinin sözü gedən mitingdə çıxışı siyasi ekspertlərin reaksiyalarına səbəb olub. Paşinyan bəyan edib ki, Qarabağ Ermənistan torpağıdır. Ermənistan rəhbərinin çıxışında əvvəlcədən hazırlanmış mətni oxuması bu sözün təsadüfi olmadığının sübutudur. Rusiya Dövlət Dumasının MDB işləri, Avrasiya İnteqrasiya və Vətəndaşlarla İş üzrə Ekspertlər Şurasının üzvü Aleksandr Saveliyev mediada açıqlamasında qeyd edib ki, Paşinyanın açıqlamaları onun komandasının daxilindəki səriştəsizliyin və hərc-mərcliyin sübutudur. Ermənistan, Azərbaycan və Qarabağ ermənilərinin iştirakı ilə üç tərəfli danışıq komitəsi haqqında müzakirələr olsa da, Qarabağ azərbaycanlıları məsələyə qarışan kimi təşəbbüs yarımçıq qaldı və İrəvan hakimiyyəti Qarabağı Ermənistanın bir hissəsi adlandırdı, deyə Saveliyev bildirib. Onun sözlərinə görə Paşinyanın komandasının əgər belə bir şey həqiqətən varsa, zəifliyi və inamsızlığı uyğunsuzluq yaradı. Təəssüf ki, hazırda Ermənistan tərəfi məsələnin sülh yolu ilə həll olunmasında maraqlı deyil. Qarabağ Ermənistandır və salam demək bunun açıq sübutudur. Ancaq erməni dostlarımız və tərəfdaşlarımız unutmamalıdırlar ki, Rusiyanın müttəfiqliyi öhdəlikləri Dağlıq Qarabağa aid deyil. Bundan əlavə Ermənistanın təcavüzkar siyasəti davam edərsə, o öhdəliklər icra olmayacaq. Rusiyalı ekspert əlavə edib.